Türkiye ve Azerbaycan strateji əməkdaşlığının inkişaf etdirilməsini hədəf seçen iki ölkənin lideri bugün çok vacib görüş keçirib. Ankara'da Türkiye-Azerbaycan Yüksek Seviyeli Strateji Əməkdaşlıq Şurasının 4. iclasında bir araya gələn Prezidentler İlham Əliyev ve Recep Tayyip Erdoğan çox vacib məsələləri müzakirə edib. Prezidentlerin mətbuata bəyanatları da iki qardaş ölkə arasında münasibətlərin bundan sonra da devam etdiriləcəyinə mesaj idi. Ermənilərin qondarma soyqırımın 100 illiyini qeyd etməyə hazırlaşdığı gün, yəni aprelin 24-də bir sıra dövlət başçısının Çanakkale qələbəsinin 100. yubileye münasibətilə Türkiyədə toplaşması qərarı məhz bu görüşdə açıqlandı. Qarşılanmadan başlayan diqqəti cəlb edən Azərbaycan və Türkiyə dövlət başçılarının Ankara görüşünün təfərrüatlarını Aynəsin xüsusi müxbiri Qənirə Ataşova çatdıracaq. Natav Hanım, əvvəlcə Aksaray qarşısında Azərbaycan Prezidenti İlham Əliyevin rəsmi qarşılanma mərasimi oldu. Qarşılanma mərasimi həqiqətən də özünə məxsus şəkildə başlandı. Türkiyə və Azərbaycanın rəsmi himnlərindən əvvəl Türkiyə Prezidentinin bura gəlişi qəribə bir musiqi sədaları altında başladı. Türklər buna Türkəliş mahnısı deyirdilər. Məlum oldu ki, Türkiyə Prezidenti Recep Tayyip Erdoğan'ın Aksaray'a yeni gəlişi kimi qarşılanma törənindəki protokol da dəyişib və bu da bunun bir tərkib hissəsidir. Azərbaycan Prezidenti gəldi və daha sonra isə iki prezident arasında təkbətək görüş başlandı. Təkbətək görüşdə dövlət başçıları qardaşlıq və dostluq münasibətlərini, o cümlədən iki ölkənin planlarını müzakirə ediblər. Azərbaycan Prezidenti İlham Əliyev media qarşısında belə bir açıqlama etdi ki, məhz 2015-ci ilin yanvar ayında bu səfəri etməklə biz bir növ Türkiyə-Azərbaycan münasibətlərinin 2015-ci ildəki görəcəyi işlərin planını təsdiqləmiş olduq. Azərbaycanla Türkiyə bundan sonradan hərbi, siyasi, iqtisadi münasibətlərdə əlaqələrini genişləndirəcəklər. Azərbaycan Prezidenti dedi ki, Türkiyə ilə Azərbaycan arasındakı hərbi əməkdaşlıq bundan sonra daha da inkişaf edəcək. Birgə təlimləri biz yenə də görmüş olacağıq. Azərbaycan Türkiyədən davamlı olaraq hərbi sənaye istehsalı olan silah sursatları alır ve almakta devam edecek. O cümleden iki ülkenin iqtisadi layihaları dayanmadan süratle ilerleyecek. Azerbaycan Prezidenti İlham Əliyevin Dağlı Qarabağ münaqişəsinin həlli istiqamətindeki açıqlamaları bizim dikkatimizi çekti. Keçen il müəyyən irəlləyiş müşahidə olunurdu danışıqlar prosesində, ancaq Ermənistanın təhribat xarakterli addımlar, xüsusilə noyabr ayında işğal edilmiş torpaqlarda Ağdam rayonu ərazisində geniş miqyaslı təlimlərin keçirilməsi və Azərbaycan mövqelərinə hücum çəkməsi əlbəttə ki Azərbaycan tərəfindən layiqli cavabla qarşılandı, düşmən yerinə oturduldu. Ancaq bu əlbəttə ki danışıqlar prosesinə müsbət təsir göstərmədi. Bu münaqişə yalnız ərazi bütövlüyü çərçivəsində öz həllini tapa bilər. Dağlı Qarabağ Azərbaycanın əzəli torpağıdır və Azərbaycan öz suverenliyini və ərazi bütövlüyünü bərpa edəcək. Buna nail olmaq üçün biz daha da güclü olmalıyıq. Türkiye Prezidenti Recep Tayyip Erdoğan da yeniden ATT Minus Grupunu fəaliyyətsizlikdə ittiham etdi. Azərbaycanla Türkiye arasında daha bir görüş olacak. Bu aprelin 24-də məhz Türkiye'də başlayacak. Türkiye Prezidenti Recep Tayyip Erdoğan, Azərbaycan Prezidenti İlham Əliyevi Çanakkale döyüşlərinin 100 illiyini qeyd etməyə dəvət etdi. Prezident İlham Əliyev de bu dəvəti ilə media qarşısında qəbul etdi və belə bir açıqlama etdi ki, məhz həmin tarixin 24 aprelə salınması çox müdrik bir qərardı. Bundan başqa Azərbaycanla Türkiyənin daha bir görüşü olacaq. Bu il ərəfəsində sözsüz ki, bu G20 samiti çərçivəsində yenə də Azərbaycanın Türkiyəyə dəvət olunmasıydı. Türkiyə Prezidenti Recep Tayyip Erdoğan dedi ki, biz məhz Azərbaycanın büyük G20 samitinin müzakirələrində görmək istəyirik. Təbii bu yıl Türkiyə G20'nin ev sahibi və G20'nin ev sahipliyində bizlər də bizim hakkımız olan bir yetkiyi bu noktada Azerbaycan için kullandık ve G20'de bu yıl Azerbaycan'da bizim davetlimiz olarak yerini alacak ve
ve G20'ye kadar şu anda ön hazırlık çalışmalarından tutunuz. G20 müzakerelerinde Azerbaycan bizimle birlikte olacak. Beləliklə, Natavan, Türkiyə ilə Azərbaycan prezidentlərinin dediyi kimi bu sammiti, daha doğrusu Strateji Əməkdaşlıq Şurasının bu toplantısını səmərəli hesab etmək olar və necə deyərlər 2015-ci ilin ilk başlanğıcı uğur gətirdi dövlətlərə. İnşallah sona qədər belə olar. Hər halda biz də media olaraq bunu sona qədər izləyəcəyik.